Xancəndinə çıx terrorçu rejimin tanınmış fiqurlarından biri, qanunsuz erməni silahlı birləşmələrinin sabiq qovandanı, general leytnant Mikayl Arzumanyan həbs olunub. Ermənistan mediası yazır ki, Yerevandan Xancəndinə yönələn Arzumanyan Basarçetsər rayonunda saxlanılıb. O, Xancəndinə mitinqə gəlinmiş. Arzumanyan Ermənistan İstintaq Komitəsinin sanksiyası ilə tutulub. Arzumanyan ermənlər arasında qorxaq general kimi tanınır. Qarabağlı ermənlərin silahlı birləşmələrinin başçısı Harutyunyan 2-ci Qarabağ müharibəsində raket sərbəstinə tuş gələrək ağır yaralandıqdan sonra Arzumanyan komandan təyin edilmişdi.